riyakarın 3 əlaməti vardır. Birincisi, təklikdə olanı ibadətlərə tənbəllik edir. İnsanlar arasında isə fəal olar. İkincisi, insanlar onu tərifləyəndə əməllərin çoxaldar, insanlar onu məzəmmətləyəndə əməllərini azaltar. Üçüncüsü, daim çalışar ki, insanlar onu tərifləsin. Bu insan özünə baxsın ki, bu xüsusiyyətlər varsa deməli, özü də bilmədən bu riya xəstəliyinə düşür. Çalışsın, özünü müalicə eləsin. Və müalicə yollarını da deyəcək inşallah. Fudayl ibn İyad rahimehullah buyurur ki, riyakarların əlamətlərindən biri də, öz əbəlləri ilə olan əlamətlərindən biri də, onların elmlərinin çox, əməllərinin az olmasıdır. Görürsən, danışan vaxtı hər bir şeydən danışır. Hansı məsələyə girirsən, orada elmi var, danışır. Amma görürsən, əməldə zəifdir. Nə düzəbəlli oruclarını tutur, nə düzəbəlli nafilə ibadətlərini eləyir, daim lağlağı eləyir, zikirlər eləmir, Quran ayda bir dəfə oxuyar ya oxumaz. Elmi çoxdur, görürsən, danışanda alim kimi danışır. Amma əməl yoxdur, əməldə zəifdir.